Hər şeyi Allah yaradıbsa, bəs onda Allahı kim yaradıb? Bu sual nəinki bir çox uşaqları, hətta bir çox böyükləri də düşündürən sualdır. Əslində bizim Allah barəsində təsəvvürümüz biraz yanlışdır. Əgər biz Allahı yaradana möhtəz bir varlıq kimi təsəvvür eləsək, o daha Allah olmayacaq. Allah heç nəbə, heç kəsə ehtiyacı olmayan varlıqdır. Quran-ı Kərimdə Allah barəsində buyrulur: "Allah ehtiyacsız, siz isə möhtətsiz." Allahı kim yaradıb deyə soruşsaq, Onun ardından da sual yaranacaq ki, bəs onda Allahı yaradanı kim yaradıb? Bəlli ilə bu sual cavab tapılmadan sonsuzluğa kimi davam edəcək. Məncə bir misal çəksək bu sualın düzgün cavabını başa düşəcəksən. 5 mərtəbəli bir ev fərz elə. Bu evin 5-ci mərtəbəsi 4-cü mərtəbəsinin, 4-cü mərtəbəsi 3-cü mərtəbəsinin, 3-cü mərtəbəsi 2-ci mərtəbəsinin, 2-ci mərtəbəsi 1-ci mərtəbəsinin, 1-ci mərtəbəsi isə yer üzərində dayanıb. Gördüyün kimi bu evdə hər mərtəbə özündən əvvəlki mərtəbənin üzərində dayanır və nəhayət gəlib yerə çatır. Yer heç nəyin üzərində dayanmayıb. O bütün üst mərtəbələrin dayaq nöqtəsidir və onun möhkəm dayaq və təməl olması özünə məxsusdur. Allah da bütün dünyanın dayağıdır. Allah üçün yaradan fərz edilməsi binanın etibarlı təməlsiz tikilməsi kimidir. Əzizim, əgər səndən nə üçün köynəyindən yaxşı igəli deyə soruşsam, nə cavab verərsən? Yəqin ki bu suala çünki ətir vurmuşam deyə cavab verəcəksən. Əgər səndən bəs ətir nə üçün gözəl qoxu verir deyə soruşsam, cavab verəcəksən ki, çünki onda gül ekstraktı var. İndi bəs gül nə üçün ətirlidir deyə soruşsam, nə cavab verəcəksən? Onda deyəcəksən ki, gülün gözəl ətri onun özünə məxsusdur, özünküdür və o bu gözəl ətri kənardan almayıb. Allahın da varlığı belədir. Allah öz varlığını hardansa götürmədiyi üçün onu kim yaradıb sualı yersizdir. Dünyada bizə məlum olan varlıqların hamısı zəif və möhtəc varlıqlardır. Buna görə də bizə ehtiyacsız Allahın təsəvvür edilməsi bir az çətindir. Quranda buyrulur ki, qəlblər yalnız Allah'a yata etməklə rahatlıq tapır. Zehninə səni narahat edən suallar gələndə Allahı yada sal və ondan narahatlığını aradan qaldırmasını istə. Suallara cavab tapmaq üçün tələsmə. Nə qədər çox kitab oxusan, dini yığıncaqlarda çox iştirak edəsən, çox dua etsən, suallarının cavabını daha tez tapacaqsan. Allah və onun işləri barəsində sual soruşmaq günah deyil, amma düzgün cavab tapmaq üçün biraz səbir eləmək lazımdır. Allah Quranda səbirli adamlara kömək edəcəyini söz verib. Buna görə də bil ki, Allah sənə kömək edəcək və suallarının cavab tapacaqsan.